Danışmaq istədiyim cəmiyyətdəki problemlərdən biri də evlilikdir. İnsanlar sağlam münasibət qurmaq istədiklərində əsasən ya qura bilmirlər, ya da yanlış özür qoyurlar. Bu da davamında münasibətin çalxantılı olmasına gətirib çıxarır. Daha sonra ətrafındakılara həsəd aparma, biraz da irəlilədikdə xəyanətə qədər gedən bir sıra nümunələr var. Evliliyi çox ciddi bir məsuliyyət olaraq görürəm. Yaş olaraq dəqiq bir fikir bildirmək isə çətindir. 18-dən sonra nəzərdə tuturam əlbəttə ki. Yetkin yaşa çatmış hər bir fərd psixoloji problemi yoxdursa, uşağının və evinin maddi imkanlarını qarşılaya bilirsə, təhsil imkanını tamamlayıbsa, ailəsinə zaman ayırıb sağlam bir nəsil yetişdirəcək vəziyyətdədirsə, ən önəmlisi fiziki qüsuru yoxdursa, əlbəttə ki, evlənməsində bir problem yoxdur. Ancaq saydığım bu imkanlara 20, 25, 30 yaşlarında da sahib ola bilər. Azərbaycanda çətin. Amma dediyim kimi, dəqiq bir yaş demək insandan insana dəyişir. Bunu fürsət bilib 60 yaşında gənc birini axtarmaq da düzgün deyil. Onsuz da içində çabalamaq üçün bir həvəs varsa, 60-ı gözləməzlər. Yetkin yaşa çatdıqdan sonra hər kəsin evlənmə hüququ var qanuna görə. Amma 30-a qədər qabağına çıxan hər kəslə flört edib, sonra düzgün birini axtaracaqsansa, elə axtaracaqsan. Evliliyi cinsel arzunu bastırmaq üçün ya da monopoliyada şans kartı çəkərmişsən seçən tiplər də var. Əlimizdə kart çoxdur. Hamısına bir-bir baxaq. Birinci tip Həbəş meymunumuzun fikirlərinə görə hər istədiyimlə arzuladığımı edim, gəncliyimi qısa münasibətlərdə sekslə keçirib, pulumu lazımsız xərcləyib, sonra da dilənməkdən utanmayıb, hər cür xəstəliyi qapıb, ən təmiz, ən əxlaqlı, ən günahsız insanla evlənim. Kayfa öləndən sonra başqa nə istəyəcəkdir ki? Bunu da vicdanını rahat tutmaq üçün istəyir, ya da boşuna oksigen aldığı üçün. Yəni az qalıblar desinlər ki, hər kəsi sikmək istəyirik. Əslində elə də deyirlər. Evlilikdə bakirəliyə ya da bakir artıq hamısı üçün keçərlidir. Əvvəl daha çox diqqət edilirdi. Amma indi sən istədiyini edəcəksən, qarşı tərəf heç bir şey etməmiş olacaqsa, bu çox egoistcə bir istək olur. Təbii olaraq kişi də qadınla hər şeyin ilkini evlilikdə yaşayardı və bu daha özəl bir məsələ olardı. İnsan bir şeyi yoxladıqca daha çoxunu da əldə etmək istəyir. Məsələn, 5 nəfərlə münasibətdə olan 10 nəfərlə də olmaq istəyir. Hətta ingilis dilində body count deyilən bir qavram var ki, neçə nəfərlə yatdığın sayını deyirsən və ya ifadə edirsən. Əlbəttə bu mənim ya da nə də başqasının müdaxilə etməyinə icazə vermir. Amma bu yola girəndə çətin sağlam ailə qursun. Bunun da istatistik olaraq isbatlanması yetərlidir. Nəysə belələrini 2 son gözləyir, ya istədiklərini tapırlar və evləndiyi insanın da, uşağının da həyatını cəhənnəmə çevirir, ailə yıxılır, ana ya da ata ölür, sağ qalan kimdirsə həbsə düşür, uşağın da psixologiyası sikdirir. Əgər uşağın sayı çoxdursa 2x sikdirir. Onlar da böyüyüb nələr edirsə onu demirəm. İkinci sonda isə yenə eyni şey baş verir. Amma bu dəfə ailə yıxılmır, içdən çörüyür və yetişdirdikləri uşaq da özlərinin bir versiyası olur. Hər halda girən uşağa girir. Ona görə də bir yığın zibil törəməsə yaxşıdır. Ya da düzgün yollara əl atıb heç çoxalmamaları. Yaxşısı. Uşaqların bənzəməsində müəyyən istisnalar ola bilər. Biri də qadın-kişi münasibətləri haqqında danışanda ümumi bir fikir bildirirəm. Çünki əksəriyyətə xitab eləmədən danışmaq mümkünsüzdür. Digər cütlük pasiyentimizə baxsaq görərik ki, qadın yalnızca pulu, imkanı olan birini axtarır. Kişi isə gənc, gözəl, qadının cinsəlliyindən istifadə edib ayrılmağı planlayır. Qısaca iki tərəf də bir-birini sikir. Amma buna diqqət edilməlidir ki, qadının evlənmək istədiyi adamın imkanlı olmasını tələb etməsi yanlış deyil. Nə də ki, kişinin gözəl, cəlbedici bir qadını istəməsi. Yanlış olan iki tərəfdən birinin ya da iki tərəfin də öncəliklərinin sevgi, bir-birlərini tamamlama, sağlam evlilik və bir-birlərinin öncəlikləri olmamalarıdır. Bu artıq sui-istifadə, istismar, toksik münasibət adlandırıla bilər. Bir də iki tərəf üçün keçərli bir məqam var ki, yalnızca xarici görünüşə görə hər şeyin layiq olduğunu düşüncəsindən əl çəkməlisən. Nəsə etməli, çabalamalısan ki, gerçək sevgini də əldə edəsən. Artıq münasibətlər bir nəqəddə bir otaqlı ev kiralamağa dönür. Sadəcə evə tanıdığın da girir, tanımadığın da. Qapiş? Nəysə, növbəti xəstəlikdən əziyyət çəkən tip isə kədərlənməkdən, quruza girməkdən ayrı bir kayf alan tiplərdir. Yəni quruz nədir anlamıram. Nəysə, evliliklə nə əlaqədəsiz? Bir qız uşağım olsun, başqa heç nə istəmirəm deyən oğlanlarla bir kişi dediyim meymundan biraz fərqli olar deyən qızların evliliyidir. Sonlara əvvəlkilərlə bənzərdir. Boşanırlar ya da ölənə kimi uşağın psixologiyasını sikirlər. Ayrılıq sonrası sahildə ağlaşma salma, musiqinin hər bir səs dalğasını sikənə qədər qaldırmalar, güya məsuliyyətini daşıyacaqmış kimi xəyal qurmalar, kaşların içində boğulmalar, yəni bu içki butulkasını soxun, siz də rahatlayın, biz də. TikTokda bu 16-17 yaşlı oğlanların qız uşağı həsrəti bitmir də. Ani bir istək ya da akımların arxasıca getmələri mənasız gəlir. Yəni bir insanın qız ya da oğlan uşağı arzulamağı problem deyil. Hətta uşaqlı ailə qurma arzusu gəncin ailəvi problemlərinin olduğunu, ağlında bir yerdə mən öz uşağıma və ailəmə belə davranmayacağam düşüncəsində olduğunu demək olar. Amma kaş belə düşüncəyə sadiq qala bilsə. Çox öz valideyninə bənzəyərək təkərrür yaratdığı üçün arxa planda saf, təmiz kimi görünən fikir yox olub gedir. Qarşımıza əziyyət çəkən bir nəsil gəlir. Yenə quruz, ay belə. Bunları deyib sonra öz sevgililərinə xəyanət edənlər bir cür gicdallahlar. Keçək digər şikəst nəslə. Dədə-baba üsulu ilə evlilik, erkən yaşda evləndirmələr, qohum evliliyi, qız qaçırtma, atanın mənafeyinə görə qızı məcburi evləndirməsi, nə bilim, ailə yaxşılığını istəyir, cart-curt. Yəni cümlələrdən pox iyi gəlir. 15 yaşındakı qız mən evlənmək istəyirəm deməz. Deyirsə də beyni yuyulub, TikTok akımlarına çox baxıb deməli. Ya da ətraf mühitin yanlış təsirinə məruz qalıb. Uzağında qol boyda uşaq ev işlərinə baxaramza deməz. Qarşındakını tanımadan evlənmək o ayrı cəhalətdə onsuz da. Qarşı tərəfi tanımaq üçün beyninin tam formalaşmasına, oturmasına ehtiyacı var. Bunun üçün də yetkin bir yaşa çatmalısan. Alçaltmaq mənasında demirəm, amma 14-15 yaşında biri evlilik haqqında düşünməyi qoydum qırağa. O hələ uşaqdır, təhsilinin yarımçıq qalmasına. Psixoloji vəziyyətinin üstünə gəldikdə o dədə-baba üsulunu rahatca sikdir çəkə bilərik. Digər yaşamaqdan müzdərib evli cütlük tipi isə evli olduqları halda tərəflərdən birinin kişi ya da qadın fərqi yoxdur. Başqa biri ilə sevgi münasibəti yaşamasıdır. Belədir. Yəni bu gicdallalar
Bilmirəm, Lev Tolstoyun Anna Karenina əsərini haraları ilə oxuyublar. Bilmirəm, amma əsər standart ailə dəyərlərinə zidd ehtiras hissinin insanın ailəsini necə dağıtdığını izah etməyə çalışırdı. Tolstoy Azərbaycanı görsə, qəbrində salto vurar. Belə cütlüklərdə nə yaşadıqlarını özləri də bilmirlər. Hələ bunun romantik bir hala salmağa çabalamaları ayrı bir iyrəncdir. Nəysə, bu qədər bəsdir. Bu saydığım bütün evli cütlüklərin hamısını vurub toplayıb çıxanda bir sikim də olmur. Ona görə də ən yaxşısı pişpişlərə yemək verin, bir də sığal deyin.